Bu il Şuşa ilidir. Şuşanın 270 yaşını qeyd etdiyi ildə Şuşa ilə bağlı 270 bilmədiyiniz faktı bizdən eşidin. Şuşada hər məhəllənin öz məscidi olurdu. Belə məscidlərdən biri də Saatlı məhəlləsində yerləşirdi. Saatlı məscidi 1883-cü ildə tikilib. Həmin memarlıq incisinin memarı Kərbəlayı Səfixan Qarabağ idi. Tədqiqatçı Rizvan Qarabağlının sözlərinə görə bu məscid memarın tikdiyi sonuncu minarəli məscid olub. Minarəsinin olması onu digər məhəllə məscidlərindən fərqləndirirdi. Saatlı məscidinin yerində daha əvvəllər Pənahəli xan tərəfindən tikilmiş mədrəsə yerləşib. Həmin mədrəsədə məşhur şair Molla Pənah Vaqif dərs deyirmiş. Məscidin özünə məxsus dizaynı var. Onun divarları nəbati naxışlarla bəzədilib. Amma 1992-ci ildə Şuşanın işğalı nəticəsində Saatlı məscidi ermənilər tərəfindən viran qoyuldu. 2020-ci ildə isə Müzəffər ordumuz Şuşanı azad etdi. Yəni Şuşaya həyat qayıtdı. Orada digər abidələr kimi Saatlı məscidinin də bərpası ilə bağlı işlər görülür. Prezident İlham Əliyev keçən il Şuşaya səfər edən zaman bu məscidə baş çəkmiş, onun təmiri ilə bağlı tapşırıqlar vermişdi.